Sınav için imtihanı numara 2'ni eleyirik. Sınav imtihanı numara 2 TGDK test bankında olan sınaklarda imtihan için çok önemli, çok önemli sözlerdir bunlar, suallardır. Mütləq imtihandan qabaq bir eləyin. Açırsınız uşaqlar, sizə məsləhətim belə olur. Açırsınız TGDK test toplusundakı sınaqları birinci eləyirsiniz. Sonra cavablarınızı yoxluyorsunuz. Sonra gəlib buna baxırsınız. Mən necə elədim sizin üçün. Onlara bir baxırsınız. Sonra yani başa düşəcəksiniz. Nələri yaxşı elədiniz ya da nələri səhv elədiniz. Onları daha yaxşı başa düşəcəksiniz. İlk öncə yani gedib test bankındakı testləri eləmək istəməsələr görürüm ama. Yani buna baxmadan. Ama buna da baxıb da gedib eləyə bilərsiniz. Ya veya bir dənəsində baxın sonra hobisini eləyin. Özünüzü sınamaq üçün birinci sınavı tək başına eləmək lazımdır. Make up a sentence. Cümlə düzəldəcək birinci sualda. Los Angeles, the plane from was for several hours late. Demek, Los Angeles təyyarədəndən bir saat neçə gec? Bir neçə saat gec. Demek, təyyarə, Los Angeles'dan təyyarə bir neçə saat gecikdi deyə bilərik. The plane from Los Angeles was late for several hours. Bu testi eləmişdik. Test toplusunun cümlə qurmaq testlərinin içində var idi. Bu test yani eyni həmin şey testi eləmişdik. Orada da rastlamış ola bilərsiniz. Demək buradan belə çıxır ki doğru cavabımız E variantıdır. Baxın, Los Angeles plane 2 from Los Angeles 3-1 was 4 late for several hours 6-5. Make up sentence elədik. Bu make up sentence-də biraz cümlələrindəki mətn sözləri oxuyan kimi beyninizdə bir cümlə yaratsaz daha yaxşı olar. Onun üçün çünki artıq təsəvvürünüz olsun nə eləmək lazımdır, onun təsəvvürü olsun. Yani choose the logically correct variant. Mantıqlı olarak doğru cevabı seçeceğiz. Those who learn English should practice a lot. İngiliz dilini öğrenenler çoklu məşq eləməlidirlər. Çoklu çalışmalılar. Çoklu çalışmalılar to fail their exam in English. İmtihanlarında kəsilmələri üçün. Kəsilmək sözü uşaqlar bizim üçün səhv sözdür burada. Səhvdir. Yani fail. İmtihanda kəsilmək üçün çox çalışmaq olmaz. To forget how to use new words in expression. Expression ifade deməkdir. To forget how to use new words in expressions. İfadələrdə yeni sözləri necə onu işlətməyi unutmaq lazımdır. Onun üçün çalışmalıdırlar. Yox. To master the language. Dildə usta olmaq üçün budur uşaqlar. To master ustası olmaq, ustalaşmaq. Dildə ustalaşmaq üçün bu düzdür. To misunderstand spoken English. Danışıq ingilis dilini səhv başa düşmək üçün. Misunderstand səhv başa düşmək. To be unable to read English books in original. İngiliz dili kitablarını orijinalında, yani aslında oxumağını mümkün eləməmək üçün. Unable. Able olsaydı düz götürəcəkdi. Bunun üstündə kəsətik. C variantımız doğru oldu uşaqlar. Choose the correct sentence with the noun in the possessive case. Possessive case-də olan isimləri olan cümləni seçəcəyik. Cümlələri seçəcəyik. Possessive case. Yəli hal. The Smith's House, bu doğrudur uşaqlar. Nick and Helen's hair, bu da doğrudur. Kate's coming, Kate is coming demektir burada. Burada bir yeri hal yoktur. Kate is coming, yani isim değil coming. The trees found their way after an hour's search. An hour's search. What at the corner? The trees found their way after an hour's search. Bu düzdür uşaqlar. Bir anda ama səhvli elədik. Baxıram 1, 2, 4 cevabı yoxdur. Görsünüz tələsəndə səhvli eləmək olur. Burada desimiz səhvdir. Bunun üstündən xətt çəkək. İndi altta da bunun izahına verək. Yaxşı oldu. Biraz tələsəndə hər bir şey uşaqlar səhv eləmək mümkündür. Baxaq Mr. Smith. Biz Miss Smith. Bir de The Smith sözlerimiz var. Mr. Smith bu Smith bəy deməkdir. İkinci xanım Smith deməkdir. Üçüncü Smithlər ailəsi deməkdir. Diqqət eləyin bunların yəli halını düzəldəcəyik. Yadınıza salmaq üçün. Diqqət eləyin.
ile Mr. Smith apostrofes, Hanım Smith apostrofes, Smith'ler ailesinin zemesi olduğunu önce bir tane apostrofes istiyorsunuz. Burada ise birinci sualdaysa uşaqlar apostrofes koyup yani az kalsın gözden qatırdırdıq. Cevaplar bize kömək elədi. Demek oldu doğru cevabımız 2 400'dü. Yani ki 5 de var. Ted ve Jack'in otakları oldu bu düzdü. Demek 2, 4, 5 E variantımız düzdü uşaqlar. Dikkat edin siz de imtihanda tələsən təndirə düşə bilər çox vaxt. Bəzən şərtlər insanı istəmədiyini etməyə məcbur edə bilər. Bəzən şərtlər insanı məcbur edə bilər. Demək cümlədə uşaqlar mübtəda şərtlər deməkdir. Şərtlər bizim mübtədadır. İnsanı məcbur edə bilər. İnsanı burada tamamlığımızdır. Məcbur edə bilər, bu da xəbərimizdir. Bu düzlükdə quracaq, yəni conditions can make a person do what abandon oxşuyuruz. Sometimes conditions can make a person do what he doesn't want. Bəzən şərtlər insanı istəmədiyini eləyə bilər. İstəmədiyini eləməyə məcbur edə bilər. B variantına baxın, some conditions make a person. Bəzən şərtlər lazımdır. A person C variantına baxır. A person doesn't want to do what conditions make him do. Demək, insan şərtlərin buna məcbur elədiyini eləmək istəmir. C variantı elə deməkdir tərcüməsi. Tam tərcümə deyil. Because of condition sözü şərtlərin üzündən, şərtlərin səbəbindən belə bir söz yox idi. Sometimes a person is made. Bəzən insan məcbur edilir, yox, bəzən şərtlər insanı məcbur edir deməli. Doğru cavabımız A variantıdır. A variantı doğru cavab oldu. Şuxlar, 4-ü dedik, 5-ci suala gəldik. 5-ci suala gəldik. Match the words according to their guard, qorumaq. Customer, müştəri, host, ev sahibi. Okay, bunları indi həll eləməyə çalışacaq. Bunu belə çəksək. Və biraz düzəltmiş olaq. A person who protects a place or people. Demək, insanları ya da bir yeri qoruyan insan. Bu nə idi? Guard, qoruma idi. Yəni, birə A olacaq. Birə A ya B-dədir, ya da A variantındadır. Diqqət edirik 5-ci suala. Customer, müştəri, a person who buys something. Bu müştəridir. Birə A, bağışlayın, onu sarı eləməliydik. Müştəri sarıydı, xəyə. Müştəri sarıdır. Birə A, 2-yə B. Birə A, 2-yə B, 3-yə də C olar. Yəni ki, a person who invites guests to meal or a party. Bir qonaqları yeməyə ya da partiyə dəvət edən şəxs, bu da ev sahibi deməkdir. Doğru cavabımız oldu. B variantı. Diqqət edən uşaqlar, mavi sözün cavabını mavi ilə dizmişəm. Sarı sözün cavabını sarı ilə, yaşlı sözün cavabını yaşlı ilə. Doğru cavabı da yaşlı ilə dizmişəm. 6-cı suala gəldik. It's a pity both our friends were. Heyf ki, bizim hər iki dostumuz. It's a pity both our friends were. Heyf ki sözü bizə pis bir sözü seçmək məcburiyyətində olduğumuzu göstərir. Accused ola bilər, günahlandırıldılar. Blamed günahlandırırlar. Prized olmaz. Prized tərifləndilər deməkdir. Saved qorundular, yəni xilas edildilər. Bu da olmaz. Punished cəzalandırıldılar. Heyf ki, bizim hər iki dostumuz cəzalandırıldılar, günahlandırıldılar. 1, 2, 5, 6-da Y variantı oldu. Altta Y variantı oldu uşaqlar. 7 B. I want to know you mean. Mən bilmək istəyirəm, sən nəzərdə tutursan. Mən bilmək istəyirəm, sən kimi nəzərdə tutursan. Mən bilmək istəyirəm, sən nəyi nəzərdə tutursan. What ola bilər? Bir də whom ola bilər? 1 ilə 3, doğru cavabımız C variantı. Mən bilmək istəyirəm, sən nəyi nəzərdə tutursan. Mən bilmək istəyirəm, sən kimi nəzərdə tutursan. I want to know what you mean, I want to know whom you mean. 8-ci, 7-ci sualda oldu C variantı, 8-ə gəldi.
If you suppose advice to be useful, your advice təhdədir. Advice təhdədir daha. Those sözlərindən sonra cəm tək gəlməz. Cəm gələrdir. Those, these sözlərindən sonra. Bu inandığını sıxdım. Məsələn, burada da you olduğuna görə yourself seçəcək. O da C variantında. You, yourself, my, I, myself, he, himself, she, herself. If you suppose this advice to be useful, you deceive yourself. Əgər sən zənn edirsən ki, bu məsləhət faydalı olduğunu zənn edirsən, sən özünü aldadırsan. You deceive yourself. Oldu. Doğru cavabımız C variantı olur. Var 8-də. 9-cu testə gəlir. If John at once he chance to see doctor. Demək o əgər John if-dən sonra will olmaz. Bunları çıxıram. İfidən sonra bin olmaz. Bunları çıxdım. Ya qaldı. Ya qaldı B variantı ya da Y variantı. Y variantı da present perfect ilə past perfect uzlaşmaz. Heç bir cümlədə uzlaşmaz. Sadəcə ifdə deyil. Heç bir cümlədə present perfect ilə past perfect uzlaşmaz. Qaldı B variantımız. Heç cümlənin mənasına baxmadan tapdıq. Amma istəsəz cümlənin də mənasına baxa bilərik. If John doesn't leave at once, he will miss the chance to see the doctor. Əgər John dərhal çıxmasa, at once, o doktoru görmək şansını qaçırdacaq. Miss. He will miss the chance. Doktoru görmək şansını qaçırdacaq o. Dedik, keçirik 10-cu suala. When does he do to do shopping sözü var, çox var. To do shopping sözü var. What, when does he do? Doğrudur. Nə qəşək A variantına qoyublar. A variantına qoyanda uşaqlar çox vaxt sevinirəm mən. Artıq axtarmaq məcburiyyətində deyirik. B variantına baxaq səhvimiz nədir? Does he? Əsas fəil yoxdur. Do olardı. When lab perfect olmaz. Çıxdım C variantına. Y variantında çıxım. O da has he done. Həm perfecti, həm də sual forması yoxdur. D variantını qoysaq uşaqlar, burada sual forması yaratmamış oluruq. When does he do? When did he do olar? When will he do olar? Yani does ya da did tək bir mənası yoxdur tək başına. Devam edirik. 11-ci suala gəldik. 11-ci sualdayıq. We have to do everything in time. Biz hər şey vaxtında eləməliyik. Tough question sualıdır. Have to. Have to sözünün diqqət edirik. Have to sözünün. Bunun inkarı nə ilə düzələrdir? Do ilə düzələrdir. Demək, do we olacaq ya da do-lu bir şey axtaracaq. Do ilə, yəni qısa cavabımız do ilə olacaq. Və təsdiq olduğunu da cümləni unutmuruq. Bunu çıxıram. A bəndinə çıxdım, çünki orada to be işlədi. B bəndinə, C bəndinə çıxdım, çünki orada inkar vardı. Y bəndinə çıxdım, çünki Y bəndi inkarda işlənir. D bəndinə çıxdım, çünki orada so, does, he olsaydı nəysə. Onları çıxdığımız zaman so, does Simon. Doğru cavabımız B variantı. We have to do everything in time, so does Simon. Belə olur cavabımız. Bir dənəsini məsələn daha artıq əlavə edə bilərik. I have to, I can speak English, so can my friend Tom. Baxın uşaqlar. Mən ingiliscə danışa bilirəm. Burada can işlədirəmsə, davamında da təsdiqdə so can deyə bilərəm. Yəni təsdiq isə təsdiqlə də davam edirəm. Qısaca mən ingiliscə danışa bilirəm. Fred də mənim dostum, Tom da həmçinin danışa bilir. 12-ci testə gəldik. Dear. Dear sir, as is said, your advertisement for the post of manager in today's paper interests me very much. Əziz ser, sənin reklamın bugünkü menedjerlər üçün göndərdiyin sizin reklamınız bugünün postunda, bugünün menedjerlər üçün bugünün qəzetinin postunda məni maraqlandırdı. Post göndərmək ya da post bir bildiriş demək ola bilər. Məni çox maraqlandırdı. As many years of experience, çoxlu illər təcrübəm olduğuna görə have qualified me to work for a company like yours. Məni sizin şirkətiniz kimi şirkətlərdə işləməyə ixtisaslaşdırıb mənim illər təcrübəm. Özünü tərifləyir burada. Please consider me as an applicant. Zəhmət olmasa məni
Müraciətçi kimi diqqətə alan, I would appreciate your granting me an interview. Çox sevinərdim, appreciate ya da bəyənərdim. Siz mənə əgər granting versəydiniz mənə, interviewa çağırsaydınız. Yəni burada bir iş elanına müraciət edir bu adam. İşsizdir yəni ki, ya da işini dəyişdirmək istəyir. A variantında da yaxşı cavabımız var. To apply for the vacant position. Boş yerə müraciət etməkmiş. Boş yerə müraciət etmək, yəni burada reklamdan göstərilir bir elan, iş elanı vardı. O da bunu yazanda ona müraciət eləmək istəyir. To reject an applicant. Müraciətçinin müraciətinə etiraz etmək. To announce vacancy, boş yerə elan etmək. To dismiss a manager. Manager qovmaq, dismiss qovmaqdır. Give an advertisement, reklam vermək. Bunlar səhvdir, səhvlərimizə çıxdıq. Doğru variant, A variantı da doğrumuz. Doğru, A variantı duyuşuqlar. A variantını da işarədədir. Make up a story. Hekayə düzəltmək testinə gəldik. The four went to other countries and met many people there. Defo öbürsü ölkələrə gedib, başqa ölkələrə gedib, orada çoxlu insanlar gördü. After he finished school, the young man began to write articles for newspapers. O bitirəndən sonra məktəbi hekayələr yazmağa başladı. İki ilə başlaya bilmərəm, çünki Defo'nun adını çəkəcəm, sonra iki deyərəm. Yəni, he ilə başlamaz bir hekayə. Çünki nəyə görə? Çünki he ilə başlamaz bir adamın adını çəkəsən, sonra he deyərsən. Onu içini attıq. That helped him to write his stories. Bu ona kömək elədi hekayələrini yazmağa. Nə ona kömək elədi? Böyük bir ehtimalla burada deyir ki, getdi gəzməyə. Bu da ona kömək elədi yazmağa. O getdi gəzməyə. Yəni, bir ola bilər. Onu getdi kömək elədi. Yəni, birdən sonra 3 gəlməlidir. Yəni, 3 birin qabağına keçməməlidir. Bax, görə 3 birin qabağına heç bir yerdə keçməyib. Yox, E variantında keçib. Yəni, getdi xaricə gəzməyə, bu ona kömək elədi. B variantında isə deyir, bu ona kömək elədi, o xaricə getdi sonra. Səhvdir. Daniel Defoe was born in London. Londonda doğulub. Daniel Defoe Londonda doğulub. Bu yaxşı variantdır, bir üçün. Bir üçün yaxşı variantdır. Daniel Defoe Londonda doğulub. Ya da bunu alta bir yerə yaza bilərik, 4. When he was schoolboy, he began to write stories. O, məktəbli olanda... O məktəbli olanda o hekayələr yazmağa başladı. O da ola bilər, 5 dalınca olsun. Daha sonra o məktəbi qutarandan sonra getdi, yazdı artikıllar qazetlər üçün. O da 2 ilə yaxşıdır, 4-5-2, 4-5-2 aradadır. Y variantında da Daniel Defoe went other countries and met many people there. Gedib başqa ölkələrdə çox insanlar gördü. Və bu da ona kömək elədi, hekayələr yazsın. 4-5-2-1-3, qəşək bir variantdır. Bunları ardarda sıralasaq bizim üçün yaxşı bir tekst olar. Daniel Defoe haqqında. 14-cü suala gəldik. 14-cü sualdayıq. It is bad when teenagers are made. Are made. Bu sual uşaqla qəbula da düşmüşdü. Baxın, are made. Make fiilindən sonra tutsuz məsdər gələr adətən. Amma are made. Məhsul növdəsi də tutulu məsdər gələcək. Ya adı, ya C-dir burada. Ya adı, ya C-dir. Diqqət edirsiniz. Ya adı, ya C-dir. Sonrasında isə uşaqlar, let-dən sonra isə tutsuz məsdər gələr. O zaman C variantıdır. Baxın, make fiilindən sonra məcbur etmək mənasında olanda tutsuz məsdər gəlir. Amma make fiili məhsuldadırsa, məhsul növdürsə, o zaman tutsuz məsdər gəlir. Several sorts of meat. Oflu birləşmədə əsas tərəf haradır? Əsas tərəf öndəkidir. Sortsdur. Demək, cəmdədir. Cəmdə olduğumuz üzrə də 1-3 doğru cavabımız oldu. 1-3, 15-də. 15-də B variantı oldu. B variantına baxın, 8 yazıb burada. Düzəldə bilək, kompüterində başqaları olub. Several sorts of meat used to cook this meal. Bu yeməyi pişirmək üçün bir neçə növ ət istifadə olunub. Several sorts of meat were used to cook this meat. Are used to cook this meat. Change the sentence into passive. They have been. Bu mübtədamızdır. Bunu biz üstündən seçəcəyik. Have built olacaq. Have been built ya da has been built olacaq. Diqqət edirik. They have built.
E3'dü burada. E3 var. O3 yok. A huge plant. Böyük bir zavod işte. Bu da bizim tamamlığımızı. Tamamlığı müftədə eləyəcəyik. Have built olacaq. Have been built ya da has been built. A huge plant has been built. Doğacağımız A variantı olacaq. Çünkü bir iki present perfect məhsul have been peyki ya da has been peykidir. They could buy their house only last year. To get it before. Onlar ancaq keçən il aldılar. Onlar daha öncə ala bilmədilər. Uşaqlar burada keçmişin past perfect işlətməliyik. Çünki keçmişdə bir tarixdən öncəki bir şey anlatır. Keçmişdəki bir tarixdən öncəki bir şey anlatır. O da past perfect burada D variantındadır. Past perfect. They hadn't been able to get it before. A variantını da deyə bilərsiniz ki, ona da oxşuyur perfect. Amma yox, bu had to'nun hattunu xarab ediblər, yəni not birləşdir, bunu xarab ediblər. Başqa bir ehtimal yoxdur, yəni qalan B, C, Y indiki zamanda, ona görə onları da çıxırıq. Okay, this is a letter, my lovely sister. This is a letter from my lovely sister, bacımdandır bu məktub. Ya da to my sister, ya da bacımadır məktub, yəni 2 ilə 4. Bu mənim bacımadır, bu məktub mənim bacımadır, bu məktub mənim bacımdandır. Complete the dialogue. Buna bir baxacaq Səməd. Səməd, Nadir deyir. Hi deyir. How are you? Okay. Sonra Səməd deyir. Biraz qarışıqdır. Sonra Nadir deyir. Sonra Səməd deyir. Sonra Nadir deyir. Belə boşluq qalır. 10-10-10-10-19-a baxırıq. Nadir, hi Səməd, how was the flight? Salam Səməd, necə idi uçuş? Səməd, boring, it lasted 11 hours. Sıxıcı idi, 11 saat çəkdi. Nadir, you must be really tired. Sən həqiqətən yorğun olmalısan. Yes, I couldn't sleep at all. Bəli, heç yata bilmədim. Nadir, demək, Nadir Səməddən soruşur ki, necə keçdi uçuş? O da deyir, 12 saat, 11 saat uçdum. Deyir, sıxılmış olmalısan, deyir, hə? Deyir, yatmamışam bəlkə də. Yatmamışam, tamamilə yatmamışam Səməd deyir. O da deyir, nə deyə bilər o da? O da yayın təşrif edə bilər, get yard. Okay, I'll take you to the hotel and you can rest there. Mən səni otelə aparım, sən də orada dincələrsən. Mən səni orada otelə aparım, sən də dincələrsən. Yəni, bunun yanına qonaq gəlib. Qonaq gələndə çox vaxt başqa bir yerə aparırlar ki, dincəlsin. Yəni, normalda xaricdə, yəni, bu yayın xaricdən alınmış bir teksti. Qonaq gələndə evə aparmırlar, onu aparırlar, yataqxanada qalır ya da oteldə qalır. That's why you look nice. Baxın, Səməd deyir ki, mən çox yorğunam. Nadir deyə bilər ki, buna görə də sən yaxşı görsənirsən. Yox, səhvdir. No problem, I'm glad to hear that. Yox, problem deyil, sevindim bunu eşitməyə. It is good to hear that. Bunu eşitmək xoş oldu, yəni sənin yorulduğu eşitmək xoş oldu. Really, I'm sure you had a good time. Əminəm ki, sən yaxşı vaxt keçirmişsən. Yorulduğu eşitəndə yaxşı vaxt keçirmişsən demək, yəni ki, məntiqsizliyi olar. Elə bir şey, yəni ki, gözləmərik deyilməsini. 20-ci suala gəldik. Complete the sentence, she wonders. O maraqlanır, o bilmək istəyir. What said the other person? O maraqlanır ki, She wonders what said the other person. Yox, what the other person said. Yani said sözü personun önüne keçməməlidir. She wonders did the other person say olmaz. Yine did. Sual forması olmaz uşaqlar. Said other person'dan sonra olmalı. Was other person saying yox. Other person was saying olardı. Would other person say yox. Other person would say olardı. What the other person said. Yani A variantının təsdiq cümləsi. Bir-iki budaq cümləsində sual forması olmaz. Ona görə də o psi variantlara çıxdıq, qaldı Y variantı. She wonders what the other person said. Ona o maraqlanırdı ki, başqa insanların nə dediyi ilə maraqlanırdı. 21-25-ci suala gəldi. At a distance of 60 km from Baku, there is a settlement called Qobustan. Settlement, məsçün yeridir, məsçən yeridir, məsçün, məsçən deyə bilərik. 20 distance of 60 km. 60 km Bakıdan uzaqlıqda distance məsafədə uzaqlıqda bir məsafədə
Uzaklıkta bir mesafede bahçeden bir gobustan adlanan yer vardır. Many people think it is a museum in an open in the open air. Çok insanlar fikirleşir ki bu açık havada bir müzedir. It is not just cold walls with it is not just cold wall with drawings of nice dancing men. Bu sadece açık havada dans edilen insanların it is not just cold walls. Sadece soğuk bir divar değil. Dans edilen insanların şekilleriyle. Gobu means a place hidden from people's eyes. Gobu insanların gözünden uzak yer manasına gelir. Bir bakalım. Burada it var ya. It was. It is not just said. Burada uşaqlar burada it'in altına xətt çəkmək lazımdır. Çünkü it'in altına xətt çəkilib burada orijinal kitabında. It is not just cold walls. It, bu sadəcə soyuq divarlı bir yer deyil. Yani bu qobustanı nəzərdə tutur it. Burada ifşalı. It deyəndə qobustanı nəzərdə tuturur uşaqlar. Qobustan isə burada settlement. Yani qobustan sözü yoxdur. Qobustan olsa da qobustanı götürəcəyik. Settlement bu məskəni yəni. Məskunlaşma yerini nəzərdə tutur yani. 22-də avrand. Qobustan is a miraculous and sacred place. Qobustan miraculous, heyran edici və müqəddəs yerdir. There are a lot of interesting pictures drawn on the rocks. Qayaların üstündə çoxlu çəkilmiş rəsimlər var. Which give rich material about their lives, customs and beliefs of ancient people who once lived there. Hansı ki verir çoxlu məlumatlar və məlumatlar kim ki bir zamanlar orada yaşayıbdır. Və inancları haqqında qədim insanların kim ki orada yaşayıbdır. One of the pictures is huge fish more than 4 meters long. Bir şəkillərdən biri deyir, böyük bir balıqdır. Hansının ki 4 metr olan boyunda bir balıq şəkildir. One of the pictures is huge fish. More than 4 meters long. Şəkillərdən biri 4 metrdən uzun bir balığın şəklidir. The mysterious drawing makes the scientists think over it even nowadays. Sehirli rəsimlər hətta alimlərin bugün onun haqqında düşünməyə məcbur eləyir. Mətnimiz belə bir maraqlı mətn idi. Biraz içində 2-3 dənə fərqli cümlələr işlətməyə çalışıb. Bir daha oxusanız başa düşərsiniz. Yani biraz mətn haqqında biraz fikriniz olar. Bu qəbula düşmüş sualdır uşaqlar bu. Ona görə diqqətlə baxacağıq buna. 22-ni tapdıq. It settlement idi. Yəni qobustanı nəzərdə tuturdu. Choose the correct. Burada doğru variantı tapacaq. Qobustan is a miraculous place with pictures on rocks. Demək qobustan sehirli bir yerdir. Divarlarında rəsimləri ilə. Bu düzdür. The drawings are of no interest to the scientists. Alimlərin heç bir marağını cəzb eləmir deyir. Yox, alimlərin marağını cəzb eləyir. Burada son cümləyə baxın, deyir ki, orada hətta bu gün alimlər onun haqqında düşünürlər. Qobustan is hardly considered a museum. Qobustan deyir, muzey olaraq fikirləşilmir, zənn edilmir. Bu da səhvdir. Onun üçün ki, açıq hava muzeyi adlandırırdılar uşaqlar. The walls of the museum are covered with ancient drawings. Müzeyin divarları qədim rəsimlərlə çəkilibdir. Düzdür. Burada 1 ilə 4 doğru cavabımız oldu B variantı. 22-ni demişdi, 23-ə gəldi. The passage is about passage nə haqqındadır? Qobustan haqqındaydı. Ancient pictures on rocks. Ola bilər qəşəng variant tapmasaq gələcəyik. The picture of a tiny fish. Tiny kiçik deməkdir. Tiny uşaqlar kiçik deməkdir. Kiçik balığın rəsmi haqqındaydı. Yox, bu deyil. Modern drawings of Qobustan. Qobustanın müasir rəsimləri haqqında. Bu da deyil. Qədim rəsimləri haqqında. The scientist's drawing. Alimlərin rəsmi haqqında. Bu da deyil. Modern settlement. Müasir yaşayış yeri haqqında deyil. Doğru cavabımız A variant olacaq. Ancient pictures on the rocks. Qayalıqların üstündəki qədim rəsimlər haqqındadır. Which question has no answer in the passage? No answer sözünə diqqət edin. Çox vaxt mən də qarşıdıram uşaqlar. Hansı sualın pasajdə cavabı yoxdur? What is the meaning of the word gobu? Gobu sözünün mənası nəymiş? Orada var idi hidden, yəni gizli deməymiş.
What kind of place is Gobustan? Ne növ yerimiş Gobustan? Gobustan müzeymiş. Böyle bir açık havada daşlıklı yerimiş. O da var. What do scientists think over even nowadays? Hatta diğer alimler ne hakkında düşünürler bu günlerde? What do the scientists think over even nowadays? Bu günlerde değil, hatta değil, alimler ne hakkında düşünür? Gobustan hakkında düşünür. Son cümlemiz idi. How old are the pictures of Gobustan? Gobustan'ın resimlerinin ne yaş var? Bu yoktu. Where is Gobustan situated? Gobustan harda yerleşir? Bu vardı. Bahçeden 60 kilometre uzaktaydı. Difficult to explain or understand. Difficult to understand or explain. İzah etmesi çetin ya da başa düşmesi ya da izah etmesi çetin olan bir şeye ne deyirlər? Başa düşmek ya da çetin olma bu da mysterious var. Sehirli demektir. Nice, güzel, huge, büyük, sacred, müqəddəs, ancient, qədim. Daha sonra ikinci, üçüncü grupların sınavı yarışıqlar. Onu başlamayacak bu videomuzda. Bu videonu saxlayıram bunu. Siz izləyirsiniz və bir daha izləyin. Yaxşı başa düşənə qədər izləyin. Bu sizin üçün yaxşı bir şans ola biləcəyini düşünürüm. İmtihanlarda qabaq sınaqları izləmək. Sağ olun.